Prezident İlham Əliyev avqustun 25-də Bosniya və Herseqovinanın ölkəmizdə yeni təyin olunan Fövqəladə və Səlatdli səfiri Adis Alagic üçün etimadnaməsini qəbul edib. Adis Alagic etimadnaməsini dövlətimizin başçısına təqdim etdi. Prezident İlham Əliyev səfirlə söhbət etdi. İki tərəfli əlaqələrə toxunan dövlətimizin başçısı Bosniya və Herseqovinanın rəhbərləri, o cümlədən Bosniya və Herseqovinanın rəisət heyətinin sədri Şəfiq Caferoviçlə görüşlərinin məmnunluqla xatırladı və ona salamlarını çatdırmağı xahiş etdi. Prezident İlham Əliyev bu görüşlərdə çox səmimi və səmərəli müzakirələrin aparıldığını dedi. Dövlətimizin başçısı Ermənistanın işğalı zamanı və Qarabağın azad edildiyi dövrdə Bosniya və Herseqavinanın Azərbaycanın yanında olmasına yüksək qiymətləndirdi və bunu iki tərəfli münasibətlərimizin yüksək səviyyədə olmasının göstəricisi kimi dəyərləndirdi. Prezident İlham Əliyev eyni zamanda beynəlxalq təşkilatlar, o cümlədən BMT, İslam Əməkdaşlıq Təşkilatında da göstərilən qarşılığı dəstəyin önəmini qeyd etdi. Səfir ilk növbədə Bosniya və Herseqavinanın rəhbə Alinin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Bosniya və Herseqovina rəhbərliyinə çatdırmağı xahiş etdi. Azərbaycanın səfir təyin olunmasından qürur duyduğunu qeyd edən Adis Alagic fəaliyyəti dövründə əlaqələrimizin daha da genişləndirilməsi istiqamətində səylərini əsirgəməyəcəyini dedi. Səfir vurğuladı ki, ölkəsi Azərbaycanın beynəlxalq hüquq normalarına uyğun olaraq öz ərazi bütövlüyünü müdafiə etməsini və Qarabağın uğurla bərpə olunmasını dəstəkləyir. O ötən əğdəmə. Yaxın günlərdə isə Şuşaya planlaşdırılan səfərindən məmnunluq hissi duyduğunu bildirdi. Adis Alayic ölkələrimiz arasında çox güclü siyasi əlaqələrin ümumilikdə iki tərəfli münasibətlərimizə olduqca müsbət təsir etdiyini dedi. Diplomat ölkəsinin iki tərəfli və çoxtərəfli səviyyədə əlaqələrimizin daha da möhkəmləndirilməsində maraqlı olduğunu qeyd etdi.